Neftçinin yeni transferi Rəşad Sadiqov ictimaiyyətə təqdim olub. 33 yaşlı futbolçu Baxel Arenada təşkil edilən mətbuat konferansında jurnalistlərin suallarını cavablandırıb. Hazırlıq durumundan danışan Rəşad Sadiqov fərdi şəkildə məşq etdiyini, çəki probleminin olmadığını bildirib. Zirədən ayrılıqdan sonra kariyeranızı bitirəcəyiniz deyilirdi sualına 33 yaşlı futbolçu belə cavab verib. Zəifləmişdi, bunu da geri qaytarmaq üçün atmışdığımız yanıb, bunun üzərində çalışır. Özünün inam qaytarmaq istəyir, qələbə ruhun qaytarmaq istəyir komandaya. Çünki ruh olmayandan sonra nə qədər sən oyuna çıx, əvvəlcədən məğlub olursan. Ən əsası bunu düzəltmək lazımdır ki, qələbələrimiz özü gəlsin. Neftçi təklif olmasaydı, antrenman önündə təklif eləməsəydi, açığı bitirmək istəyirdi. Jurnalistlərin Neftçinin uğursuzluğu lider futbolçunun yoxluğu ilə əlaqədar idi. Bu yükü üzərinizə götürmək çətin olmayacaq sualını isə hər komandada lider futbolçu olmalıdır deyə idmançı bildirib. Lider futbolçu, yəni tək oyununa yox, oyundan qırağda da futbolçularla danışığı, yəni atmosferası, futbolçularla bir qardaşlıq kimi yerlərlə, əzləmləri bir yerə toplamaq, bu hər bir komanda olmalıdır. Elə bir futbolçu olmayandan sonra rezultat vermək də çətin olur komandada. Yay fəslində qısa zamanda formasına geyindiyi Zirəyə qarşı xüsusi motivasiya ilə oynayacaq iddialarını isə Rəşad Sadiqov təkzib edib. Düzünü deyim, yəni motivasiya hər bir komandaya qarşıdır. Yəni Zirədə də oynamışam, ayrılmışam, Qəbələdə də oynayıb ayrılmışam, Neftçidə də, Qarabağda. Onda hər bir komandaya qarşı oynasam bir başqa bir motivasiya olsun. Yox, elə bir şey yoxdur. Yəni professional çıxasına oyuna hazırlaşıram. Çalışıram ki, sadəcə 3 xal qazanım. Zirədə heç nə baş vermədi. Açıqı sadəcə komanda oyundan sonra özüm ayrılmağı, çünki ayrılmalıydım, özüm də danışdım orada da. Yəni, bir futbolçu da orada bildirə bilər ki, mən özüm oyundan sonra dedim ki, daha bir də qayıtmayacağım komandaya. Çünki özüm də elə də getdim. Başqa nəsə bir problem olmasını yana fikirləşmirəm. Çünki belə alındı, istəmədim daha bir də çalışaq. Çünki xarakterlərimiz düz tutmurdu deyə ayrıldıq. Cabir Məmmədov, Ergin Vidadoğlu, Cəlil Rəcəbli, Səs TV.